أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Qorxun o gündən ki, o vaxt heç kəs heç kəsə fayda verə bilməyəcək. Heç kəsdən bir fidyə qəbul edilməyəcək. Heç kəsin şəfaəti fayda verməyəcək və onlara kömək göstərilməyəcək. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyildir. Lakin yaxşı əməl sahibləri Allaha, axirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum-əqrəbiyə, yetimlərə, kasıblara, müsafirlərə, dilənənlərə və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, ha belə döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhz onlardır. Ey iman gətirənlər! Alışverişin, dostluğun və şəfaətin olmayacağı gün gəlməmişdən öncə sizə verdiyimiz ruzidən Allah yolunda xərcləyin. Kafirlər isə zalımdılar. Ey Rəbbimiz! Həqiqətən gerçəkləşəcəyinə şübhə edilməyən bir gündə İnsanları bir yerə sən yığacaqsan. Həqiqətən Allah vədinə xilaf çıxmaz. Baş verəcəyinə şübhə edilməyən bir gündə onları topladığımız və hər kəsə qazandığının əvəzi ödəniləcəyi, özlərinə də heç bir haqsızlıq edilməyəcəyi zaman onların halı necə olacaq? O gün neçə-neçə üzlər ağaracaq, neçə-neçə üzlər də qaralacaqdır. Üzləri qaralan kəslərə, iman gətirdikdən sonra kafir mi oldunuz? Elə isə küfrünüzə görə dadın əzabı deyiləcəkdir. Belələri Allaha axirət gününə iman gətirir, Yaxşı işlər görməyi buyurur, pis əməlləri qadağan edir və xeyrxah işlər görməyə tələsirlər. Məhz onlar əməli salihlərdəndirlər. Biz hər ümmətdən bir şahid gətirəcəyimiz və səni də onlara şahid gətirəcəyimiz zaman onların halı necə olacaq? Həqiqətən Allah sizə əmanətləri sahiblərinə qaytarmanızı və insanlar arasında hökm verərkən ədalətlə hökm verməyinizi əmr edir. Allahın sizə verdiyi bu öyüd nəsihət necə də gözəldir. Şübhəsiz ki, Allah eşidəndir, görəndir. Ey iman gətirənlər! Allaha və elçisinə itayət edin, həm də özünüzdən olan rəhbərlərə şəriətə uyğun şəkildə itayət edin. Əgər bir şey haqqında mübahisə etsəniz, Allaha və axirət gününə inanırsınızsa, Allaha və onun elçisinə müraciət edin. Bu sizin üçün daha xeyirli və nəticə etibarilə daha yaxşıdır. Ey iman gətirənlər! Allaha, onun elçisinə və elçisinə nazil etdiyi kitaba və ondan əvvəl nazil etdiyi kitablara iman gətirin. Allahı,
onun mələklərini, kitablarını, elçilərini və axirət gününü inkar edən şəxs dərin bir azğınlığa düşmüşdür. Ey iman gətirənlər! Allah xatirinə ədaləti qoruyan şahidlər olun. Hər hansı bir cəmaata qarşı olan kin-küdürət sizi ədalətsizliyə sövq etməsin. Ədalətli olun. Bu təqvaya daha yaxındır. Allahdan qorxun. Şübhəsiz ki, Allah nə etdiklərinizdən xəbərdardır. Onlar yalana həvəslə qulaq asanlar və daima haram yiyənlərdir. Əgər onlar sənin yanına gəlsələr, aralarında hökm ver və ya onlardan üç çevir. Əgər onlardan üç çevirsən, sənə heç bir şeylə zərər verə bilməzlər. Əgər onların arasında hökm verməli olsan, ədalətlə hökm ver. Şübhəsiz ki, Allah ədalətli olanları sevir. İman gətirənlərin, habelə yəhudi, sabii və nəsranilərdən Allaha və axirət gününə iman gətirib, yaxşı iş görənlərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Allah dedi, bu, doğru danışanlara doğruluqlarının fayda verəcəyi gündür. Onlar üçün ağacları altından çaylar axan və içində əbədi qalacaqları cənnət bağları hazırlanmışdır. Allah onlardan razıdır, onlar da ondan razıdırlar. Bu, böyük uğurdur. De ki, əzəmətli günün əzabından qorxduğum üçün Rəbbimə asi olmaram. O gün kim bu əzabdan qurtularsa, Allah ona rəhm etmişdir. Bu, açıq aydın uğurdur. De ki, doğru danışanlarsınızsa, deyin görüm, əgər sizə Allahın əzabı gəlsə və ya həmin saat sizi haqlayarsa, Allahdan başqasını mı çağıracaqsınız? Allah onların hamısını bir yerə toplayacağı gün deyəcəkdir. Ey cin tayfası! Artıq siz insanlardan bir çoxunu özünüzə tabe etdiniz. Onların insanlardan olan dostları isə deyəcəklər, Ey Rəbbimiz, biz bir-birimizdən faydalandıq və bizim üçün müəyyən etdiyin əcəlimizə yetişdik. Allah deyəcək, sizin qalacağınız yer oddur. Allahın istədikləri kəslərdən başqa, siz orada əbədi qalacaqsınız. Həqiqətən Rəbbin müdrikdir, biləndir. De ki, gəlin Rəbbinizin sizə nələri haram etdiyini oxuyun. Ona heç nəyi şərik qoşmayın. Valideynlərə yaxşılıq edin və yoxsulluq ucbatından uşaqlarınızı öldürməyin. Sizin də onların da ruzisini biz veririk. Murdar əməllərin aşkarına da, gizlisinə də yaxınlaşmayın. Allahın öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə anlayasınız. Yetim həddi buluğa çatana qədər, xeyrxahlıq istisna olmaqla onun malına yaxınlaşmayın. Ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. Biz hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər yükləyərik.
Söz söylədiyiniz zaman qohumunuz olsa belə ədalətli olun. Allah qarşısındakı əhdə sadiq qalın. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə düşünüb ibrət alasınız. O gün əməllərin tərəzidə çəkilməsi bir həqiqətdir. Tərəziləri ağır gələnlər, məhz onlar nicat tapanlardır. Yoxsa kafirlər yalnız onun aqibətini gözləyirlər. Onun aqibəti gəldiyi gün əvvəllər onu unudan kəslər deyəcəklər. Həqiqətən də Rəbbimizin elçiləri haqqı gətirmişdilər. İndi bizim tərəfimizi saxlayan şəfaətçilər varmı? Yaxud geri qaytarılacağıq mı ki, əvvəllər etdiyimiz əməllərdən başqasını edək? Onlar özlərini ziyana uğratdılar. Uydurduqları bütlər isə onlardan uzaqlaşıb qeyb olacaqlar. Səndən o saat barəsində soruşurlar ki, nə vaxt qopacaq? De ki, bu haqda bilgi ancaq Rəbbimə aiddir. Qopacağı vaxtı yalnız O aşkara çıxara bilər. Bu bilgi göylərə və yerə də ağır gəlir. O sizə qəflətən gələcəkdir. Sanki onu bilirmişsən kimi səndən soruşurlar, de ki, bu haqda bilgi ancaq Allaha aiddir. Lakin insanların çoxu bunu bilmir. Kitab verilənlərdən Allaha və axirət gününə iman gətirməyən, Allahın və onun elçisinin haram buyurduğunu haram saymayan və həqiqi din olan İslam'a etiqad etməyənlərlə zəlil günə qalıb öz əlləri ilə cizyə verməyə məcbur oluncaya qədər vuruşun. O gün bu yığdıqları sərvətlər cəhənnəm odunda qızdırılacaq və bununla onların alınlarına, böyürlərinə və kürəklərinə damğa vurulacaq və onlara budur özünüz üçün yığdıqlarınız, elə isə dadın yığdıqlarınızı deyiləcəkdir. Allaha və axirət gününə iman gətirənlər Allah yolunda malları və canları ilə cihad etmək üçün səndən izin istəməzlər. Allah müttəqiləri tanıyır. Ancaq Allaha və axirət gününə iman gətirməyən və qəlbi şəkki şübhəyə düşənlər döyüşə getməmək məqsədi ilə səndən izin istəyirlər. Onlar öz şübhələri içində tərəddüd edirlər. Allaha verdikləri vədə xilaf çıxdıqlarına və yalan söylədiklərinə görə Allah da onların qəlblərinə onunla qarşılaşacaqları günədək nifaq saldı. Bədəvilərdən eləsi də vardır ki, Allaha və axirət gününə inanır, xərclədiyini Allah yanında yaxınlıq və Peyğəmbərin dualarına nail olmaq üçün vasitə sayır. Həqiqətən də bu, onlar üçün yaxınlaşmağa bir vasitədir. Allah onları öz mərhəmətinə qovuşduracaqdır. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Açıq aydın ayələrimiz onlara oxunduğu zaman, bizimlə qarşılaşacaqlarına ümid etməyənlər deyərlər. Bizə bundan başqa bir Qur'an gətir və ya onu dəyişdir. De ki, mən onu öz istəyimlə dəyişdirə bilmərəm. Mən yalnız mənə vəhy yolunana tabi oluram. Əgər Rəbbimə asi olsam, böyük günün əzabından qorxuram. O gün onların hamısını bir yerə toplayacaq, sonra da müşriklərə, siz də şərikləriniz də öz yerinizdə qalın deyəcəyik. Biz onları ayıracağıq. Onların şərikləri deyəcəklər.
Siz bizə ibadət etmirdiniz. Əzab başınızın üstünü aldıqdan sonra mı ona iman gətirəcəksiniz? Yoxsa indi mi? Siz ki onun tez gəlməsini istəyirdiniz. Sonra zalimlara deyiləcəkdir: dadın əbədi əzabı. Məyər siz ancaq qazandığınız günahlara görə cəzalandırılmırsınızmı? Həm də Rəbbinizdən bağışlanma diləyəsiniz, sonra da tövbə edəsiniz ki, o sizə müəyyən olunmuş vaxta dək gözəl gün güzaran nəsib etsin və hər fəzilət sahibinə öz lütfündən versin. Əgər ondan üç çevirsəniz, bilin ki, mən sizə üz verəcək əzəmətli günün əzabından qorxuram. Əgər onlara gələcək əzabı müəyyən vaxta da gecikdirsək, onu saxlayan nədir, deyəcəklər. Xəbəriniz olsun ki, əzab onlara gəldiyi gün onu heç nə onlardan dəf edə bilməyəcək və istihza etdikləri o əzab onları bürüyəcəkdir. Biz Nuhu öz xalqına elçi göndərdik. O dedi: həqiqətən mən sizin üçün açıq aydın xəbərdar edən bir elçiyəm. Mədiyan qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi: ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. Ölçünü və çəkini əskiltməyin. Mən sizi bolluq içində görürəm və qorxuram ki, başınıza hər şeyi bürüyən günün əzabı gələ. Həqiqətən bunlarda axirət əzabından qorxanlar üçün bir ibrət vardır. Bu, insanların bir yerə toplanacağı bir gündür. Bu həm də hamının şahid olacağı bir gündür. Qiyamət gəldiyi gün Allahın izni olmadan heç kəs danışa bilməz. Onlardan kimi bədbəxt, kimi də xoşbəxt olacaq. Məyər onlar Allahın hər şeyi bürüyən əzabının onları qaplamayacağına və ya özləri də hiss etmədən o saatın onlara qəflətən gəlməyəcəyinə əmindilərmi? Axirət günü hamı Allahın huzuruna çıxarılacaq və zəiflər təkəbbürlük göstərənlərə deyəcəklər: biz sizə tabe idik. İndi siz Allahın əzabını qismən də olsa bizdən soğuşdura bilərsinizmi? Onlar deyəcəklər: əgər Allah bizi doğru yola yönəltsəydi, biz də sizə doğru yolu göstərərdik. İndi qəm çəksək də, səbr etsək də bizim üçün eynidir. Çünki bizim üçün qurtuluş yeri yoxdur. Onlar cəhənnəmə girəcəklər. Ora necə də pis yaşayış yeridir. Onlar insanları Allah yolundan saptırmaq üçün bütləri ona tay tutdular. De ki, hələlik əylənin. Şübhəsiz ki, dönüşünüz odadır. Ey Rəbbimiz, haqqı hesab günü məni, valideynlərimi və möminləri bağışla. Zalimların etdikləri əməllərdən Allahın xəbərsiz olduğunu sanma. Allah sadəcə onları cəzalandırmağı gözlərin bərələ qalacağı günə saxlayır. İnsanları onlara əzab gələcəyi günlə qorxud. O gün zalimlar deyəcəklər: ey Rəbbimiz, bizə yaxın bir vaxta qədər möhlət ver ki, sənin dəvətini qəbul edək və elçilərin arxasınca gedək. Onlara deyiləcəkdir: məyər əvvəllər siz dünyadan köçməyəcəyiniz barədə and içməmişdiniz? O gün yer başqa bir yerlə,
göylər də başqa göylərlə əvəz olunacaq və insanlar tək olan, hər şeyə qalib gələn Allahın huzurunda duracaqlar. O gün günahkarları zəncirlənmiş görəcəksən. İblis dedi, ey Rəbbim, onların dirildiləcəkləri günə qədər mənə möhlət ver. Ancaq məlum vaxtın gününə qədər. Göylərin və yerin qeybi Allaha aiddir. O saatın gəlməsi bir göz qırpımı kimidir və ya daha tezdir. Həqiqətən Allah hər şeyə qadirdir. Hər ümmətdən bir şahid göndərəcəyimiz gün kafirlərə üzrxahlıq etməyə izin verilməyəcək və üzr diləmələri də tələb olunmayacaqdır. O gün müşriklər Allaha təslim olduqlarını bildirəcək və uydurduqları bütlər onlardan uzaqlaşıb qeyb olacaqlar. O gün hər ümmətə özlərindən bir şahid göndərəcəyik. Səni də onlara şahid gətirəcəyik. Biz kitabı sənə hər şey üçün bir izah, müsəlmanlara da doğru yol göstəricisi, mərhəmət və müjdə olaraq nazil etdik. O gün hər kəs öz canını qurtarmağa çalışacaq. Hər kəsə etdiyi əməllərin əvəzi tam veriləcək və onlara zülm edilməyəcəkdir. O gün bütün insanları öz başçıları ilə birlikdə çağıracaq. O zaman kitabı sağ əlinə verilən kimsələr öz kitablarını sevinclə oxuyacaq və onlara xurma çəyirdəyindəki lif qədər zülm edilməyəcəkdir. Bundan sonra İsrail oğullarına bu yerdə yaşayın, ahirət vədi gəlib yetişdiyi zaman sizin hamınızı məhşərə gətirəcəyik, dedik. O gün Yəcuc və Məcuc tayfalarını axışıb bir-birinə qarışmış halda buraxarıq. Sur üfrülən kimi məxluqatın hamısını bir yerə toplayarıq. O gün biz cəhənnəmi kafirlərə aşkar göstərərik. Sonra firqələrin arasında ziddiyyət düşdü. Böyük günü görəcək kafirlərin vay halına. Onlar bizim huzurumuza gələcəkləri gün necə yaxşı eşidəcək, necə də yaxşı görəcəklər. Lakin zalimlar bu gün açıq aydın azğınlıq içindədilər. Sən onları işin bitmiş olacağı peşmançılıq günü ilə qorxud. İndi onlar hələ qəflətdədirlər və iman gətirmirlər. De ki, qoy mərhəmətli Allah azğınlıqda olan hər kəsə uzun müddət möhlət versin. Nəhayət özlərinə vəd olunan ya əzabı, ya da o saatı gördükləri zaman onlar kimin məqamının daha pis, kimin ordusunun daha zəif olduğunu biləcəklər. O gün biz müttəqiləri mərhəmətli Allahın huzuruna hörmətli nümayəndələr kimi toplayarıq. Həmin saat hökmən gələcək, hər kəsə törətdiklərinin əvəzi verilsin deyə, mən onu az qala özümdən belə gizlədirəm. Səndən dağlar haqqında soruşurlar. De ki, Rəbbim onları dağıdıb havaya sovuracaq, oranı boş düzəngaha çevirəcəkdir. Sən orada nə bir eniş, nə də bir yoxuş görməyəcəksən. O gün insanlar heç bir yana meyl etmədən carçının arxasınca yeriyəcəklər. Mərhəmətli Allahın qarşısında səslər kəsiləcək və sən yalnız pıçıltı eşidəcəksən. O gün mərhəmətli Allahın izin verdiyi
və söz deməsinə razı olduğu şəxslərdən başqa heç kimin şəfaəti fayda verməyəcəkdir. Allah onların gələcəyini də, keçmişini də bilir. Onların elmi isə onu ehtiva edə bilməz. O gün üzlər əbədi yaşayan, yaradılanların qəyyumu olan Allah qarşısında zəlil bir görkəm alacaq. Günaha batanlar isə ziyana uğrayacaqlar. Mömin olub yaxşı işlər görən şəxslər isə nə haqsızlıqdan, nə də naqislikdən qorxmazlar. O müttəqilər ki, öz Rəbbindən onu görmədikləri halda qorxur və gələcək o saatdan lərziyə gəlirlər. Ən böyük dəhşət onları kədərləndirməyəcək. Mələklər onları qarşılayıb, bu sizə vəd olunmuş gününüzdür deyəcəklər. O gün göyü yazılı səhifələrin büküldüyü kimi bükəcəyik. Məxluqatı ilk dəfə yaratdığımız kimi yenə əvvəlki halına qaytaracaq. Biz vəd vermişik. Sözsüz ki, biz onu yerinə yetirəcəyik. İnsanlardan eləsi də var ki, heç nə bilmədiyi halda Allah haqqında mübahisə edir və hər bir asi şeytana itaət edir. Onun haqqında belə yazılmışdır. Kim şeytanla dostluq etsə, şeytan onu doğru yoldan çıxardıb, alovlu odun əzabına sürükləyər. Ey insanlar! Yenidən diriləcəyinizə şübhə edirsinizsə, bilin ki, həqiqətən də biz sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan, daha sonra tam bir şəkilə salınmış və ya salınmamış bir parça ətdən yaratdıq ki, qüdrətimizi sizə bəyan edək. Bətinlərdə istədiyimizi müəyyən bir vaxt ərzində saxlayırıq. Sonra sizi oradan uşaq kimi çıxardırıq ki, yetkinlik çağına yetişəsiniz. Sizdən kimisi yetkinlik yaşına çatmamış vəfat edir. Kimisi də ömrünün ən rəzalətli dövrünə çatdırılır ki, vaxtı ilə bildiyi şeyləri unutsun. Sən yeryüzünü cansız görürsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarır və cürbəcür gözəl bitkilər bitirir. Bunun səbəbi Allahın haqq olmasındadır. O ölüləri dirildir və hər şeyə qadirdir. Həmin saat gələcəkdir. Ona heç bir şəkk şübhə yoxdur. Və Allah qəbirlərdə olanları dirildəcəkdir. Kafir olanlar isə o saat qəflətən onların başlarının üstünü alana dək, yaxud səmərəsiz bir günün əzabı onlara gəlib yetişənə dək, Qur'an barəsində şəkki şübhə içində qalanlar. O gün hökm yalnız Allahındır. Allah onların arasında hökm verəcəkdir. İman gətirib yaxşı işlər görənlər nəyin bağlarında olacaqlar? O kişilər ki, nə ticarət, nə də alış-veriş onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmır. Onlar qəlblərin və gözlərin çevriləcəyi bir gündən qorxurlar. Niyə ona bir xəzinə verilmədi? Niyə meyvəsindən yeyib dolanmasından ötürü bir bağı olmadı? Zalimlar, siz ancaq sehirlənmiş bir adamın ardınca gedirsiniz, dedilər. Lakin onlar qiyamət saatını da yalan saydılar. Biz də onu yalan sayanlardan ötürü yandırıb yaxan bir od hazırladıq. Həmin gün
göy bulutla parçalanacaq və mələklər yerə endiriləcəkdir. O Rəbb ki, haqq hesab günü xətalarımı bağışlayacağını ondan umuram. Həmin gün hər ümmətin ayələrimizi yalan sayanlarından bir dəstə toplayarıq. Sonra da onlar bir yerdə məhşərə sürüklənərlər. O saatın gələcəyi gün günahkarlar ümidlərini itirəcəklər. Məhz o saatın gələcəyi gün möminlərlə kafirlər ayrılacaqlar. O saatın gəldiyi gün günahkarlar dünyada bircə saat qaldıqlarına and içəcəklər. Onlar dünyada da haqdan belə üz döndərirdilər. Bu gününüzlə qarşılaşacağınızı unutduğunuza görə dadın əzabı. Doğrusu, biz də sizi unutduq. Etdiyiniz əməllərə görə dadın əbədi əzabı. Allahın elçisi sizlərə, Allaha və axirət gününə ümidini bağlayanlara və Allahı çox zikr edənlərə gözəl nümunədir. Möminlərin ona qovuşacaqları gün xeyir duaları salam olacaqdır. Allah onlara olduqca gözəl mükafat hazırlamışdır. Cəmaat sənə o saat barədə sual verir. De ki, onu yalnız Allah bilir. Nə bilirsən? Bəlkə də o saat lap yaxınlaşmışdır. Üzləri odda o yan bu yana döndəriləcəyi gün onlar deyəcəklər. Kaş biz Allaha ibadət edəydik. Onun elçisinə itayətkar olaydıq. Kafirlər o saat bizə gəlməyəcəkdir dedilər. De ki, xeyr, qeybi bilən Rəbbimə and olsun ki, O mütləq sizi haqlayacaqdır. Göylərdə və yerdə zərrə qədər olan bir şey də ondan gizli qalmaz. Bundan daha kiçik və daha böyük elə bir şey yoxdur ki, açıq aydın yazıda olmasın. Günahkarlar deyəcəklər, vay halımıza, bu ki, haqqı hesab günüdür. Məyər biz öldükdən, torpağa çevrilib sürsümü olduqdan sonra haqqı hesaba çəkilib cəzalandırılacağıq? Onlar istehza edərək, ey Rəbbimiz, bizim payımızı hesablaşma günü gəlməmişdən əvvəl tezliklə ver, dedilər. Ey Davud, biz səni yeryüzündə xəlifə təyin etdik. Elə isə insanlar arasında ədalətlə hökm ver. Nəfsin istəyinə uyma, yoxsa o səni Allahın yolundan azdırar. Həqiqətən Allahın yolundan azanları hesablaşma gününü unutduqları üçün şiddətli bir əzab gözləyir. Hesablaşma günü üçün sizə vəd olunanlar bunlardır. De ki, Rəbbimə asi olsam, o əzəmətli günün əzabından qorxaram. Onları günahlarının cəzasını çəkməkdən azad et. O gün sən kimi günahlarının cəzasını çəkməkdən azad etsən, ona rəhm etmiş olarsan. Məhz bu, böyük uğurdur. Musa dedi, mən hesablaşma gününə inanmayan hər bir təkəbbürlüdən həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Geriyə dönüb qaçacağınız gün sizi Allahdan qoruyan tapılmaz. Allahın azğınlığa saldığı kimsəyə isə yol göstərən olmaz. Şübhəsiz ki, biz öz elçilərimizə və möminlərə həm dünya həyatında, həm də şahidlərin
şəhadət verəcəyi gün yardım edəcəyik. O saat mütləq gələcəkdir. Bunda heç bir şübhə yoxdur. Lakin insanların əksəriyyəti buna inanmır. Biz səndən əvvəl də elçilər göndərmişdik. Onlardan bəziləri haqqında sənə danışmış, bəziləri haqqında isə danışmamışıq. Heç bir elçi Allahın izni olmadan hər hansı bir ayə gətirə bilməzdi. Allahın əmri gəldikdə isə ədalətlə hökm verilər və yalan danışanlar orada ziyana uğrayarlar. Lakin o zaman əzabımızı gördükdə iman gətirmələri onlara heç bir fayda vermədi. Bu, Allahın öz qulları barəsində əzəldən bəri qüvvədə olan qanunudur. Onda kafirlər ziyana uğradılar. Beləliklə biz sənə ərəbcə Qur'an vəhy etdik ki, şəhərlər anası olan Məkkə əhlini və onun ətrafındakıları xəbərdar edəsən və barəsində heç bir şübhə doğurmayan məhşər gününü yadlarına salasan. İnsanların bir qismi cənnətdə, digər qismi isə odda olacaqdır. Onlar özləri də hiss etmədən, o saatın qəflətən onlara gəlməsindən başqa bir şeymi gözləyirlər? Onları burax, qoy vəd olunduqları günə qovuşana dək batil işlərə dalsınlar və bir müddət əylənsinlər. Göylərin, yerin və onların arasında olan hər şeyin sahibi olan Allah nə qədər xeyrxahdır. O saat haqqında bilgi ondadır və siz onun huzuruna qaytarılacaqsınız. Sən göydən aşkar bir tüstü gələcəyi günü gözlə. Şübhəsiz ki, ayırd etmə günü onların hamısı üçün müəyyən olunmuş vaxtdır. Yoxsa günah qazananlar onları həyatda olduğu kimi ölümlərindən sonra da iman gətirib yaxşı işlər görənlərlə eyni tutacağımızı güman edirlər. Nə pis mühakimə yürüdürlər. Göylərin və yerin hökmranlığı ancaq Allaha məxsusdur. O saatın gələcəyi gün, məhz o gün yalan danışanlar ziyana uğrayacaqlar. Sizə Allahın vədi haqdır və o saada heç bir şəkki şübhə yoxdur deyildiyi zaman, biz o saatin nə olduğunu bilmirik. Onun ancaq bir zənn olduğunu güman edirik. Biz buna əmin deyilik deyirdiniz. Onların etdikləri və onlara deyiləcəkdir. Siz bu gününüzlə qarşılaşacağınızı unutduğunuz kimi, biz də bugün sizi unudacağıq. Sizin sığınacaq yeriniz cəhənnəmdir. Sizin köməkçiləriniz də olmayacaqdır. Bu ona görədir ki, siz Allahın ayələrini məsxəriyə qoyurdunuz və dünya həyatı sizi aldatmışdır. Bugün onlar oradan çıxarılmayacaq və onlardan tövbə etmələri tələb olunmayacaqdır. Məyər kafirlər o saatin qəfildən onlara gəlməsindən başqa bir şey mi gözləyirlər? Artıq onun əlamətləri gəlmişdir. O saat onlara gəlib yetişdiyi zaman ibrət almaları nəyə yarayar? Ey iman gətirənlər! Əgər bir fasik sizə bir xəbər gətirsə, onu araşdırın. Yoxsa bilmədən bir qövmə pislik edər, sonra da bunun
peşmançılığını çəkərsiniz. Ey iman gətirənlər! Zənnə çox qapılmayın. Çünki zənn edilənlərin bir qismi günahdır. Bir-birinizi güdməyin. Bir-birinizin qeybətini qırmayın. Sizdən biriniz ölmüş qardaşının ətini yemək istəyərmi? Siz ki, bundan iyrənirsiniz. Allahdan qorxun. Həqiqətən Allah tövbələri qəbul edəndir. Rəhimlidir. Sur üfürüləcəkdir. Bu, vəd olunmuş təhdid günüdür. Mənim sözüm dəyişməzdir. Mən bəndələrə zülm edən deyiləm. O gün yer onlardan ötürü yarılacaq, onlar sürətlə carçıya doğru çıxacaqlar. Beləcə onları bir yerə yığmaq bizim üçün asandır. Haqqı hesab da mütləq çəkiləcəkdir. Onlar haqqı hesab gününün nə vaxt olacağını soruşurlar. Dağlar da hərəkətə gələcəkdir. Sən onları sarsılacaqları günə qovuşana qədər tərk et. O saat yaxınlaşdı və ay bölündü. Xeyr, onlara vəd edilmiş vaxt o saatdır. O saat isə daha ağır, daha acıdır. O gün onlar üzü üstə cəhənnəmə sürüklənəcək və onlara cəhənnəmin təmasını dadın deyiləcəkdir. Sizin üstünüzə tüstüsüz alov və ərinmiş mis göndəriləcək və siz bir-birinizə kömək edə bilməyəcəksiniz. Göy yarılıb dağ edilmiş yağ kimi qıpqırmızı olacaqdır. Yer şiddətlə titrədiyi zaman, dağlar parça-parça olub ovxalandığı, sağ tərəf sahibləri, nə xoşbəxtdir sağ tərəf sahibləri. Sol tərəf sahibləri, nə bədbəxtdir sol tərəf sahibləri. Onlar Allaha yaxın olanlar, onlar bəzənmiş taxtlar üstündə qarşı-qarşıya əyləşib dirsəklənəcəklər. Onların ətrafında həmişə cavan xidmətçi oğlanlar fırlanacaqlar. Çeşmə şərabi ilə dolu badələr, bardaqlar və qədəhlərlə. Ondan başları ağrımaz və məst olmazlar. Bəyənib seçdikləri meyvələr və istədikləri quş əti ilə hərlənəcəklər. Onları iri qara gözlü hurilər gözləyir. Sədəf içində saxlanılmış mirvariyə bənzər hurilər. Bu, onların etdikləri əməllərin mükafatı olacaq. Onlar orada nə boş söz, nə də günaha səbəb olan söhbət eşidəcəklər. Ancaq salam, salam sözləri eşidəcəklər. Sağ tərəf sahibləri. Nə xoşbəxtdir sağ tərəf sahibləri. Onlar tikansız sidr ağacları arasında, meyvələri salxım-salxım asılmış banan ağacları altında, uzanmış kölgəliklərdə, daim axan sular kənarında, çoxlu meyvələr, tükənməz və qadağan edilməyən meyvələr içində və hündür döşəklər üstündə olacaqlar. Biz cənnətdəki qadınları yeni biçimdə yaradacağıq. Onları bakirə qızlar edəcəyik. Ərlərini sevən həmyaşıdlar. Bunlar sağ tərəf sahibləri üçündür. Sol tərəf sahibləri. Nə bədbəxtdir sol tərəf sahibləri. Onlar qızmar yel və qaynar su içində, qapqara duman kölgəsində olacaqlar. Bu duman nə sərin, nə də xoşa gələndir.
Onlar bundan əvvəl cah-cəlal içində idilər. Böyük günah işlətməkdə israr edirdilər və deyirdilər: Məyər biz ölüb torpaq və sürsümük olduqdan sonra yenidən mi dirildiləcəyik? Yaxud bizim əcdadlarımız dirildiləcəklərmi? De ki, şübhəsiz ki, əvvəlkilər də, sonrakılar da bəlli bir günün müəyyən vaxtında mütləq toplanılacaqlar. Sonra siz, ey doğru yoldan azanlar, haqqı yalan sayanlar, siz mütləq zəqqum ağacından yiyəcəksiniz. Qarınlarınızı onunla dolduracaqsınız. Üstündən də qaynar su içəcəksiniz. Siz onu susamış xəstə dəvələr kimi içəcəksiniz. Bu, onların haqqı hesab günündəki ziyafətidir. Amma əgər o, Allaha yaxın olanlardandırsa, onda rəhmətə, gözəl ruziyə və nəyin bağına yetişər. Əgər o, sağ tərəf sahiblərindəndirsə, ona sağ tərəf sahiblərindən sənə salam olsun deyiləcəkdir. Yox, əgər o, haqqı yalan sayanlardan və doğru yoldan azanlardandırsa, onun ziyafəti qaynar su olacaq. Özü də cəhənnəmdə yanacaqdır. Və axirət gününə iman gətirən elə bir cəmaat tapa bilməzsən ki, onlar Allaha və onun elçisinə düşmən olanlarla öz ataları, oğulları, qardaşları, qohum əqrəbaları olsalar belə dostluq etsinlər. Allah onların qəlbinə iman salmış və onları öz tərəfindən bir ruhla dəstəkləmişdir. Allah onları ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Onlar Allahın firqəsidirlər. Həqiqətən məhz Allahın firqəsi nicat tapanlardır. Onlarda sizin üçün, Allaha və axirət gününə ümid bəsləyənlər üçün gözəl nümunə vardır. Kim üz döndərsə bilsin ki, Allah zəngindir, tərifə layiqdir. Ey iman gətirənlər! Mömin qadınlar hicrət edib sizin yanınıza gəldikləri zaman onları imtihana çəkin. Allah onların imanını daha yaxşı bilir. Əgər bunların mömin olduqlarını bilsəniz, onları kafirlərə qaytarmayın. Nə bunlar onlara halaldır, nə də onlar bunlara halaldılar. Kafirlərin bu qadınlara sərf etdikləri mehri özlərinə qaytarın. Həmin qadınların mehirlərini özlərinə verdiyiniz halda onlarla evlənməyinizdə sizə heç bir günah yoxdur. Kafir qadınlarınızı kəbin altında saxlamayın. Sərf etdiyiniz mehri tələb edin. Qoy onlar da mömin qadınlara sərf etdikləri mehri sizdən tələb etsinlər. Allahın hökmü budur. O sizin aranızda hökm verir. Allah biləndir, müdrikdir. O gün Allah sizi toplanma gününə cəm edəcək. Həmin gün qarşılıqlı aldanma günüdür. Hər kəs Allaha iman gətirib yaxşı işlər görsə, Allah onun günahlarını bağışlayar və onu ağacları altından çaylar axan cənnət bağlarına daxil edər. Onlar orada əbədi qalacaqlar. Bu, böyük müvəffəqiyyətdir. Yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı zaman, göy yarılacaq və həmin gün o, süst olacaqdır.
O gün siz məhşərə gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcəkdir. Kitabı sağ əlinə verilən deyəcəkdir. Budur, oxuyun kitabımı. Mən bilirdim ki, etdiklərimin hesabına qovuşacağam. O, xoşbəxt həyat sürəcəkdir. Uca bir cənnətdə, elə bir cənnətdə ki, onun meyvələri lap yaxınlıqda olacaqdır. Onlara keçmiş günlərdə etdiyiniz əməllərə görə nuşcanlıqla yeyin için deyiləcəkdir. Kitabı sol əlinə verilən kimsə isə deyəcəkdir. Kaş kitabım mənə verilməyəydi. Hesabımdan da xəbərim olmayıydı. Kaş ilk ölümüm həmişəli yolaydı. Var dövlətim məni əzabdan qurtarmadı. Hökmranlığım da məhv olub getdi. Mələklərə deyiləcək, onu yaxalayıb zəncirləyin. Sonra da cəhənnəmə atın. Onu uzunluğu 70 dirsək olan zəncirə vurun. Çünki o, böyük Allaha iman gətirmirdi. Və heç kəsi kasıbı yedirtməyə rəğbətləndirmirdi. Bugün burada onun üçün bir dost tapılmaz. Qanlı irindən başqa yeməyi də yoxdur. Bunu ancaq günahkarlar yiyər. O gün göy əridilmiş metal kimi olacaqdır. Dağlar da didilmiş yuna bənziyəcəklər. O kəslər ki, haqqı hesab gününü təsdiq edirlər. O gün yer və dağlar titriyəcək, dağlar səpələnən qum təpəsinə dönəcəkdir. Əgər küfr etsəniz, uşaqların saçlarının ağaracağı gündən necə yaxa qurtaracaqsınız? O gün göy parçalanacaq, Allahın vədi mütləq yerinə yetəcəkdir. Və haqqı hesab gününü yalan hesab edərdik. Onlar vəd etdikləri nəzri verər və dəhşəti hər yeri sarsıdacaq gündən qorxarlar. Belə ki, Rəbbinin qərar verəcəyinə qədər səbr et və onlardan heç bir günahkara və ya nankora itaət etmə. Ulduzlar sönəcəyi zaman, göy yarılacağı zaman, dağlar dağılacağı zaman, elçilərə vaxt təyin olunacağı zaman deyiləcəkdir. Ayırd etmə gününədək. Sən ayırd etmə gününün nə olduğunu bilirsənmi? Bugün haqqı batildən ayırd etmə günüdür. Ey kafirlər, biz həm sizi, həm də əvvəlkiləri bir yerə cəm etdik. Həqiqətən ayırd etmə günü bəlli bir vaxta təyin edilmişdir. O gün göyün qapıları açılacaqdır. Dağlar da hərəkətə gətirilib, ilğıma çevriləcək. Onun ardınca təkrar lərzələnəcək. Həmən gün qəlblər qorxudan tir-tir əsəcək. Bu qəlb sahiblərinin gözləri məzlum görkəm alacaq. Onlar deyirlər, yəni biz yenidən bundan qabaqki halımıza döndəriləcəyik, sümüklərimiz çürüdükdən sonra. Onlar dedilər, belə olduğu halda bu zərərli bir qayıdışdır. O surun üfürülməsi təkcə qorxunç bir səsdir. O vaxt onlar ləngimədən qəbirlərindən yerin səthinə çıxacaqlar. Ulduzlar soluxub sönəcəyi zaman, dağlar hərəkətə gətiriləcəyi zaman, boğaz dəvələr başlı başına qalacaqları zaman, vəhşi heyvanlar bir yerə toplanılacağı zaman, dənizlər alovlanacağı zaman, hər kəs öz tayına qovuşdurulacağı zaman, diri-diri torpağa bastırılmış qız uşağı soruşulacağı zaman, hansı günaha görə öldürülmüşdür, səhifələr açılacağı zaman, göy qopardılacağı zaman,
cəhənnəm alovlandırılacağı zaman və cənnət möminlərə yaxınlaşdırılacağı zaman hər kəs bu gün üçün özünə nə tədarük etdiyini biləcəkdir. Göy parçalanacağı zaman, ulduzlar səpələnəcəyi zaman, dənizlər daşıb bir-birinə qarışacağı zaman, xeyr, əksinə, siz qiyaməti yalan hesab edirsiniz. Onlar ora haqqı hesab günü girəcəklər. O kəslərin ki, haqqı hesab gününü yalan hesab edirlər. Göy yarılacağı, yer dümdüz ediləcəyi, xeyr. Elə ki, yer lərziyə gəlib parça-parça olacaq, məyər Allah hakimlərin ən üstünü deyilmi? Yer öz yükünü bayra atacağı və insan ona nə olub deyəcəyi zaman, həmin gün yer öz əhvalatlarını danışacaqdır. Çünki Rəbbin ona vəhd edəcəkdir. O gün insanlar əməllərinin onlara göstərilməsi üçün dəstə-dəstə gələcəklər. Zərrə qədər yaxşılıq edən əvəzini alacaqdır. Zərrə qədər pislik edən də əvəzini alacaqdır. Qəlbləri qorxuya salan, dağlar isə didilmiş yun görkəmi alacaqdır.